indicə bir 15 dəqiqə zad qabaq. 7 dənə. Hara düşüb görən ay Günay qadanalı? Bilmirəm, ay qadınam, dəqiq bilinmir hələ. Bu yaxın dalğaya görə oldu. Bu 28 il ərzində o qədər mənasız görüş olub ki, biri artıq, biri əskik fərq eləməz. Mən demək istəmirəm ki, mən bu görüşə mənasız görüş kimi baxıram. Yox, biz istəyirik ki, bunun mənası olsun. Amma bu mənası gərək münaqişənin həllini tezləşdirsin. Ermənistan havadarları sizə deyirəm, xilas etmək istəyirsinizsə, bu saxta dövləti deyin ki, çıxsın. Bir sözünüzlə çıxa bilər. Bir sözünüzlə. Axşam yatanda, axşam saat 2 radələrində mama ilə ata öz otağında, mən öz otağımda. Onlar yatmışdılar, mən oyaq idim. Elə yatdığımız yerdə heç nədən xəbərsiz çox dəhşətli səs gəldi. Bizim zdaniya tamam məhv oldu da. Açdı, dağıldı hər şey. Mən bir tər durdum, çıxdım onların altından. Mamacının yanına getdim. Mamanın səsi gəlmirdi, mama həmin dəqiqə ölmüşdü. Atamın amma səsi gəlirdi, ata birinci məni çağırırdı. Amma onların otağı keçiləsidir. Qapının ağzına durmuşdu, amma otağa keçiləsi də öyle idi. Sonra mən başım qanayırdı. Huşum gedirdi da. Mənim sinif yoldaşım, qonşumuz Şərifov Talış. O gəldi, məni çıxartdı evdən. Hələ fövqəladə zat gəlməmişdi. O gəldi, məni çıxartdı evdən, apardı evlərinə. Mənim üstümü, başımı qan təmizlə, əynimə paltar verdilər. O papasıyla, dayısıyla səhərə kimi bizdə olmuşdular. Gəldilər, mənə dedilər ki, narahat olma, balitsadadılar. Prosta hələ tapa bilmirik haradadılar. Amma yalandan bilirdilər rəhmətli getirdiklərini. Sonra mən özüm durdum, təkcə getdim ora, hadisə yerinə. Ora gedəndə bildim ki, yox, hələ çıxmayıb. Mama ilə ata ən axırıncı çıxdı. İkinci mərtəbə mamacının, ən çox mamacının üstü açmışdı. Pozitiv bizim həyətə düşmüşdü da o. Bildim ki, hələ çıxmayıblar. 11 saat gözlədik. Gözləyəndən sonra gördüm, əslində bilirdim öldüklərini. Amma bir ümiddən gözləyirdim da ki, bəlkə heç nə olmaz. Məni yandıran heç mi? Məni yandıran körpə uşaq oldu. Bacım qızı 15 yaşını məzarda tamamladı. Həmən günü, dəfn günü. 10 aylıq uşağın günahı nə idi? O nə bilir, müharibə nədir, cəbhə nədir? Onun günahı nə idi? Hə, bir də otaqların sayını deyərsən də qadın, amma 30 maddə verdiklərində neçə otaq var? Bir də bu vəsilə dediyində neçə otaq var? Ayın 10 günü danışır. Bu evi 30 maddə deyirlər. Lamışla danışır. Lamiyə ilə. O da deyir ki, şeydir. Onun deyir ki, yəni neçəyə, heç nə, sabahsı elə bir ki, bomba düşməsəydi, sabahsı evdən çıxırdılar Kiriyə.
Zəng elədim, cavab vermədi. O həmişə birinci mənə zəng elədi. Xala, sizdə bir şey yoxdur ki? Dedim, yox. Sonra mən ona yığdım, cavab vermədi. Filan ay baba. Gəzir də var orada. Deyəsən onun ayağında. Fındığın altdadır bəlkə. Bilmir. Sonra bizim əvvəllər burada quşumuz vardı, güvercinimiz. Əlimizə dən atırdıq, cəvəlimizdən yirdi. O da pişik yedi. Səhər durduq, gördük, tuş oradadır. Yuvası da deyəcəm burada, oradadır evi. Və sənin arzun nədir? Mənim arzum general. Nəyə görə? Mamamın xəyali idi. Mama ona həmişə dedi, general balam, general balam. Yəni, düşmənim belə uşaqlarını bu vəziyyətdə qoymasın. Ki, mən mamamın yox, amma atamın o can verməyini öz qulağımla eşidirdim. Amma heç nə eləyə bilmirdim. Onu Allah heç kimə görsətməsin. Ən sevmədiyim adamı belə onu heç görsətməsin Allah. Sənin arzun nədir? Ən çox nə istəyirsən? Ən çox saqqız. Saqqız? Saqqız sevirsən. Əgər onlar Qarabağdan çıxsalar, biz də müharibə eləməyəcəyik. Amma biz öz torpağımız üçün, öz vətənimiz üçün onu istəyirik. Ayrı heç kimdən heç nə istəmirik. Yaşaya bilərik bir də ermənilərlə. İndi deyənlərəm, indi yaşamaq çətin olar. Yaralar, o şəhidlər bizi bağışlamaz. Vətən bizi bağışlamaz. Amma yox demədin də. Niyə yox demirəm? Çünki gələcəyi biz bilmirik. Yeni nəsil yeri böyüyür. Mən istəmərəm kimsə düşmən olsun. Hamı qoy sülh içində yaşasın. O qurbanım. Söylə də, eşitmirəm baxı mən. Söhbətdən söylər çalaq da. Söylə, aha, dalı. Yeri də, əlini yuyubsan. Yeri. Belə deyildi, belə olubdu. 4-5 gündə hamı nə deyir, onu eləyirdi ya. Bir şeydir. O cırıq da deyir, mamam alıbdı. Soyumur onu. Nə, ayaqqabısı? Ayaqqabı. 6 saat cırıq deyir. Odur ayaqqabıları orada giymir. Deyir, mamam alıbdı.